Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Vətən müharibəsində itkin düşmüş daha bir hərbçimizin nəşi tapılıb. Bu barədə Respublika Hərbi Prokurorluğunun mətbuat xidməti məlumat yayıb. Müddətdən artıq həqiqi hərbi xidmət qulluqçusu Əsgər Məsimov Əkbər Yunis oğlunun meyiti tapılaraq şəxsiyyəti müəyyən edilməklə aidiyyəti üzrə verilməsi üçün zəruri tədbirlərin görülməsi təmin olunub, Allah rəhmət eləsin.